həm yoldaşlar arasında ola bilər, evdə ola bilər və ya məktəbdən kənar dostlar arasında ola bilər. O şagird sizlə əgər özünü yaxın hiss etmirsə, bir valideyn olaraq sizlə ünsiyyətdə deyilsə, o özünə qapanır. Daha sonra daha pis vərdişlərə, zərərli vərdişlərə yönəlir. Ən əsas övladlarınızla ünsiyyət qurun. Onların problemlərini öyrənməyə cəhd edin və ən əsaslardan biridir. Şagirdlərin, uşaqlarınızın öz maraq və tələbatı nədir, ona yönətməyə çalışın. Məsəl üçün, mən həkim olmaq istəyirdim deyə, övladım da həkim olsun deyə bir anlayış yoxdur. Ola bilər ki, sizin övladınızın potensialı həkim olmağa çatmır. Nə olar ki, nəyə potensialı çatır, şagirdləri ona yönəldir. Son dövrlərdə özünüz də görürsünüz ki, çox təəssüflər olsun ki, intihara yönələn uşaqların əksəriyyəti nə ilə bağlıdır? Ali məktəbə qəbul ola bilməyib, yaxşı bal toplamıyor. O qədər bullyingə məruz qalır ki, onlar həm cəmiyyət tərəfindən, həm ailə tərəfindən. Yəni, övladlarımızı ən əsas sevək, onları başa düşək, onların hansı sahəyə yönəlmək istəyirlərsə, o sahəyə yönələk. Bu sahədə də sizin bizdən